Mən kitabxananın oxucusu Məmmədova Yasəmən. Bu gün sizə Kitab Dədə Qorqud ensiklopediyası haqqında məlumat verəcəm. Kitab Dədə Qorqud kimi möhtəşəm abidə xalqımızın, eləcə də bütün türk xalqlarının mənəvi əxlaqi dəyərlərinin ən dərin qatlarında mötəbər qaynağı sayıla bilər. Bu baxımdan Kitab Dədə Qorqud ensiklopediyası əslində bütövlükdə türk dünyasının habire ayrı-ayrıqda hər bir türk xalqının tarixini özündə əks etdirmişdir. Ensiklopediya iki cilddən ibarətdir. Birinci cilddə abidənin daha qədim və mükəmməl sayılan Dresden nüsxəsi əsasında latin qrafikası ilə hazırlanmış mətn daxil edilmişdir. Mövcud mətnə izahlı lüğət yazılmışdır. Birinci cilddə həmçinin əlyazmanın Dresden və Vatikan nüsxələrinin faksimilləsi verilmişdir. Dresden ve Vatikan nüsxələrinin hər birinin səciyyəvi cəhətlərinə həsr olunmuş ayrı-ayrıqda məqalələr daha dolğun təsəvvür yaradır. İkinci cilddə isə bilavasitə ensiklopedik səciyyəvi məqalə və məlumatları əhatə edir. Burada verilən bir sıra məqalələr elmi tədqiqat xarakteri daşıyaraq qorqudşünaslıq tarixində ilk dəfə çap olunur. Materiallar mövcud prinsiplərə uyğun olaraq əlifba sırası ilə düzülmüşdür. İkinci cilddə həmçinin Kitab Dədə Qorqudun tədqiqi ilə məşğul olan alimlər haqqında qısa biografik xarakterli məlumatlar verilmişdir. Buraya eləcə də Kitab Dədə Qorqud boylarının motivləri əsasında yazılmış dram, nəsr, musiqi əsərləri və onların müəllifləri haqqında məqalələr daxil edilmişdir. Cilddə ümumili liderimiz olan Heydər Əliyevin Kitab Dədə Qorqudun 1300 illik yubileyinin keçirilməsi ilə bağlı imzaladığı fərman və sərəncam haqqında məlumat verilmişdir. Kitab Dədə Qorqud ensiklopediyası dastanın 1300 illik yubileyinin keçirildiyi mərhələyə qədər görülmüş işlərin bir növ yekunu olaraq Azərbaycan tarixi və ədəbiyyatı üzrə mütəxəssislərə, geniş ziyalı kütləsinə, ali və orta məktəb müəllimlərinə, tələbələrə, bütövlükdə Kitab Dədə Qorqud ilə maraqlanan hər bir oxucuya ünvanlanıb.